Herkese salam. Burada görürsüz diğer gözü işlememişim. Sizin için bıraktım. Gözün ve kaşın tonlanması sade kalemlerle. İstifade ettiğim kalemler, bakın, bu firmanın kalemleridir. Böyle nömrəli kalemlerdir. İlk önce kölgeli yeri qeyd edirəm. Tünd olan yeri bu formada. Bu yumru qoyduğum isə işıqlı yerdir. Burada ışıq olacaq. Bunu qeyd etdikdən sonra 8 belə işlədim. Daha sonra bir haşla bu formada içini dolduruyorum. Baxım və bu işıqlı yerdə də bir damcı var. Bu şəkildə, burada da var. Daha sonra isə iki haşla bu formada içini rəngləyirəm. Eyninə bu hissəni də açıq qalıb. Çalışın ki eyni olsun gözler arasındaki tonlar. Daha sonra gözün üst hissesini qeyd edirik. Gözün bunlar hissesini bu formada. Əgər belə bu formada nabor şəklində bunlar əslində qalsa yumuşaq pambıq kimidir, qulaq çöpünə bənziyir. Əgər yoxunuzdursa qulaq çöpündən istifadə edə bilərsiniz. Əlinizlə yaymayın, yaxşı? Ona diqqət edin. Satılır hər rəssam səhifəsində. Bu əlimdəkilərdən tapa bilərsiniz asanlıqla. Çox da baha deyirlər. Yəni ki, normal qiymətə satılır.
formada qaşın içərisinə girir kölgəmiz.